Əslən Şəmkir rayon qaralar kəndindən olan Qazi Rauf Hüseynov Müdafiə Nazirliyi qarşısında tək adamlıq aksiya keçirib. Belə ki, vətəndaş sentyabr ayında səfərbərliklə 2-ci Qarabağ müharibəsinə qatılmasına baxmayaraq onun döyüşlərdə iştirak etdiyini yazmayıblar. Aidiyyatı orqanlara müraciət etdiyini və ona verilən 1204 manat məbləğini demək olar ki, hamısını yollarda xərclədiyini bildirən Rauf Hüseynov həmçinin maddi vəziyyətinin də ürəkaçan olmadığını qeyd edir. Daha ətraflı video reportajda. Mən Hüseynov Rauf Ramazan oğlu 1988-ci ildə Şəmkir rayonu Qaralar kəndində anadan olmuşam. Hal-hazırda Qaralar kəndində yaşayıram. Mən 29-cu sentyabr səfərbərliklə könüllü döyüşlərə qatılmışam. Döyüşlərə qatılmamıma baxmayaraq mənim iştirak elədiyimi döyüşlərdə yazmışlar. Yazmamağın səbəbi bilmirəm nədir. Mən texniki təminatda 283 nömrəli hərbi hissədən texniki təminatdan ezam getmişəm. Ezam getdiyimə baxmayaraq məndə ağır silah sursat daşımaqda məndə disk yırtığı, qrij əmələ gəlib, gözlərimdə zəiflik əmələ gəlib. Dəfələrdən papalində də olmuşam. İşimə baxılmıbdır. Xahiş edirəm bu barədə bir köməklik edəsiniz. Bilmirəm niyə 1204 manat pul verilibdir, onu da hamısını yollara qoymuşam. Səbəbi nədir? Niyə baxılmır mənim işlərimin hamısına? Mənə get gələ salırlar. Nə bilim, deyirlər get gələsən sənədlərini düzəlcək Şəmkir rayon bankomatdan gələcək gəlmir mənim sənədlərimi. Mən niyə mən 3 dənə evladımı, üçü də az yaşlı uşaqdır, məktəbə gedir. Mənim uşağım gedir ondan bundan, 20 qəpik dilənir, mənim uşağım gedir çörək pulunu qazanır, gətirir mənə yemək, mən utanıram mən uşağımın için. Dərdimi hansı orqanlara deyək. Prezident aparatında da yazmışam, Müdafiə Nazirliyinə dəfələrdə müraciətimiz gəlibdir. Mənim qonşular mənə köməklik eləyir, mənə un gətirir, yağı gətirir, produkt gətirir ki, dolan, səsin çölə çıxmasın. Gənə mən dözə bilmirəm bu dərdə. Mənim bu sənətlərim əlimdə vankomatdan neçə dəfələrdən mən göndəriş almışam. Bu göndərişin səbəbi canlandırırsınızsə də, bir də yolluq mənə deməli rüşvət verənlərin sənədləri şəhadətlənir, rüşvət verməyən sənədləri şəhadətləndirmir də qardaş. Belədir də burada bizimkilərdə. Döyüşəndə mən sağ ona gözlərimdə zəifliyə əmələ gəldi. Onurğamda travmalar əmələ gəldi. Mən səhərə kimi yata bilmirəm, dəli kimi oldum. Mən kimə deməliyəm sözlərimi? Heç kimə deyə bilmirəm sözlərimi mən. Xahiş edirəm, cənab prezident, onun yoldaşı Mehriban Əliyevdən xahiş edirəm, mənə bir köməklik eləyir. Cənab Müdafiə Naziri Zakir Həsənov, sizdən də xahiş edirəm ki, bu barədə mənə bir dəstək göstərəsiniz. Dəfələrdən gedirəm Papalinə, Papalində mənə deyirlər ki, sənət düşmürsən də anadan gəlmə onurğada dartılma var, sümüğün daralıbdır. Sən deyək ki, 6 aya, 3 aya operes olunmasan sən şişas qalaşsan. Nə görə şişas qalmalıyam mən? Və budur mənim vətənə sevgim. Öncədən sizdə problem varsa, bəs siz xidmətə çağırılan zaman bir sağlamlıq müayinəsində keçmişdinizmi? Bəli, keçmişdim. Bəli, onu da düz vurğuladınız. Bəli, keçmişdim. Mənə orada dedilər ki, sağ-sağlam adamsan. Getdim kişi kimi, üç evladımı qoydum. Nə rayon rəhbərliyi tərəfindən, nə hökumət tərəfindən bir qayğı göstərilmədi, heç bir şey göstərilmədi. Deyəndə ki, deyək ki, sən nə qarifsən, üç uşaqdır, cəhmat deyək, 10 uşaqdan gedib xidmət edib vətənə. Budur mu vətən olan sevgimiz, budur mu bizim vətən olan sevgimiz? Üst uşaqdan aparanda niyə hasaydan mənim bu günə qoyurlar? Müdafiə Nazirliyində qəbulda bunu... Bəli, qəbulda yazdım. Bəli. Qəbul edirlər sizi burada? Deyirlər, başdan sormayırlar məni. Nə deyirlər müdafiə? Deyirlər ki, get göndərişin gələcəkdir vankomatına. Niyə gəlmir vankom? Mən o hası günündür mən göz yaşı töküm. Bizim bu sevincli günlərimizdə. Allaha şükür, torpaqlarımız azad olunub. Hər şey şükür, yaxşılıqdır. Bunu niyə belə edirlər, başa düşə bilmirəm. Mən görünə günə qalmışam ki, mən 2-ci qrup Qarabağ əlinin papağını qoyub gəlmişəm mən bura, Bakıya. Bu yaraşmaz axı bizim müsəlman dövlətinə. Xahiş edirəm bu barədə baxsınlar. Niyə baxmırlar, səbəb nədir, nəyə görə baxmırlar şikayətə? Müdafiə Nazirliyində neçə dəfə qəbul olmağa cəhd etmişsiniz? 5 dəfə olmuşam. 5 dəfə. Devlər get,
Nazir burada yoxdur, qəbul eləyəcək. Ne eləmirlər? Səbəbini mən bilmək istəyirəm ki, ne eləmirlər bu? Bilmirəm. Ailədə 5 nəfərik. Bir yoldaşım evdə işsiz qadındır. 3 övladım var. Bir daha müsabə verim, gedirəm komandirlə. O tərəfdə mane olmuyor. Zəhmət olmasa o tərəfdə. Bura müdaxilə etməyin. Qardaş, o tərəfdə. Bəli. Vətəndaş qəbula gəlir və vətəndaş qəbul edir. Bununla bağlı. Hamı qəbul edir. O kimə müraciət edir? Bəli, cənab polkovnik. Gəl bura görə. Bir dəqiqə o müsabə verim. Bir dəqiqə müraciət istəyəndən komandir bir dəqiqə başınıza dönün. Bir dəqiqə üzünüzü çevirin mənə gəl. Ay qardaş, siz kimə müraciət edirsiniz? Dəfələrlə müdafiə nazirinə məktub yazılıbdır. Mən gəl ora sizin şikayətə baxırsınız. Burada şikayətə baxılmır. Mənim işimə baxılmır. Xahiş edirəm bu barədə bir köməkli eləsiniz. Mən 3 övladımı qoyub yoldaş polkovnik gəlmişəm mən bura, Kəmkirdən bura. Mənə heç bir cavab gəlmir. Mənim uşağım gəlib ondan bundan 20 qəpiklər mənim uşağıma çörək gətirir. Ay qardaş, burada bəli. Durmur. Keçin içəri. Siz niyə gəlib bura? Müsahibə verirəm də komandir. Kimə müsahibə verirsiniz? Jurnalistlərə. Komandir, xahiş edirəm bu barədə mənə bir köməklik göstərilsin. Heç bir köməklik göstərilmir mənə bu barədə. 7 dəfə mənim 1200-4 manat pul verilib, 7 dəfə papalinə gəlmişəm. Papalinə gəldiyim vaxtda da mənə deyirlər ki, get göndərişim gələcəkdir. Şəmkir rayon bankomatına heç bir şey gəlmir. Gör mən nə günə mən 2-ci Qarabağ əlinin papağını qoyub gəlmişəm. Siz keçin bu tərəfə. Xanım, zəhmət olmasa. Siz mətbuatın fəaliyyətini. Saxlara keçin bu tərəfə də siz. Vətəndaş şikayətçi. Buran müdafiə naziri. Qırağda çək. Keçin bu tərəfə. Get o tərəfdə çağır. Get o tərəfə. Xahiş edirəm bu barədə bir köməklik göstərsin. Zəhmət olmasa xahiş edirik xanım, keçin bu tərəfə. Xahiş edirəm bu barədə bir köməklik göstərsin. Vətəndaşın qəbul edən olacaq mı? Vətəndaş müraciət eləsə müəllim, vətəndaşa bəli. Müəllim sizin qadanız alın, müəllim dəfələrlə müraciət olunur. Siz ora gəlin. Cənab prezidentin köməkçisi Hikmət Acıyevə də məktub yazılıbdır. Cənab nazirə də yazılıbdır. Xanım, zəhmət olmasa biraz. Heç kim şikayətə baxan yoxdur müəllim. Siz bura gəlmisinizsə, gəlin ora müraciət edin. Burada yox. O müsahibəmi verməmişəm, sizin qadanız alın, gecəldim müəllim, bağışlayın dedi. Qadanız alaram. Və mən bu işlərimi xahiş edirəm dəfələrdən bəli. Ay qardaş. Aydın da hansı buran olma bu işimizi görür. Xahiş edirəm bu barədə bir məlumat görülsün məndə. Qadanız alaram. Mən nə günümdür? Mən 3 dəfə qoyub mən gəlib Bakının üzündə mən özümü intihar edeyim, öldürüm məlidim. Xahiş edirəm sizə qadanız alın. Bu işə baxılsın. Niyə baxılmır? Gedib canımı qoymuşam. Hazırda ailədə neçə nəfərsiniz? Ailədə 5 nəfərəm. Bir yoldaşımdır. Bir yoldaşım 3 az yaşlı məktəbdə gedən oğlumdur. Biri 4-cü sinifdə oxuyur. Biri 2-ci sinifdə oxuyur, biri də 6-cı sinifdə. Oğlum gözdən əlildi. Fevralın 5-dən, 5-dən tibbi sığortaya verilibdi. Tibbi sığortaya verilibdi. Sənədləri hələ o gündən, bu gündən gəlmir. Hərbi obyektdir, çəkmək olmaz oranı. Xahiş edirəm, bu barədə bir kömək. Ay qardaş, ay müəllim, zəhmət olmasa aralanır. Ged o tərəfə də, ged o tərəfə. Belə olmaz, belə haqsızlıq olmaz. Ben gedərdim, ölərdim, evimdə ölərdim. Belə vətənə qulluq eləməz. Belə vətənin oğlunu arxasından balta vurmazlar. Yıxmazlar vətən oğlunu. Belə arxasından balta vurub yıxmazlar. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır.